Biridir, sizlər aramadım, gözəl insanlar. Amma Cavid bəy bizim telefonumuzun həttinin o tərəfindədir, o gündədir və sizlərlə bərabər ona bir mərhəbə deyək və konuşmamızı Qarabağ konusunda, özəlliklə jeopolitik konusunda başlayaq Cavid bəy. Ləsə olsunlar, var olsunlar, dəvətimizi də qəbul etdi. Alo, Cavid bəy, necəsiniz? Alo, salam, salam, çox sağ olun, yaxşıyam. Səhəriniz xeyir olsun. Biz... Evet, biz biraz Azərbaycan türkçəsi ilə danışacağıq bu gün. O üçün yani məhsus danışaq. Biraz da türkiyəli qardaşlarımız bizim şivəmizi görsünlər, nəcə danışırıq, özəlliklə siyasət konusunda. Sağ olun, dəvətimizi qəbul etdiyiniz üçün də təşəkkür edirəm sizdən, Cavid bəy. Siz sağ olun, çox sağ olun. Dəvət edəyiniz üçün təşəkkür edirəm mən də. Sağ olun. Fəridə xanım, Fəridə xanım sizi mənə tanıtdı və gətirsən, mən heç zaman unutmam Fəridə xanımın yaxşılıqların. Çox dəyərli bir qardaşımız və dəyərli bir bacımızdır Londrada və çox dəyərli çalışmaları vardı, sağ olsunlar, var olsunlar bütün dostlarımla bərabər. Biz bugün proqramımızı Qarabağ konusunda konuşacaq və Qarabağ konusunda da söz uzman olaraq biz biliyoruz. Çünki Masteruz London Üniversitesində də bu konuda oldu, bu mövzuda oldu ki, Qarabağ, Dağlı Qarabağ konusunda master bitirdiniz və tezizi də bu konuda verdiniz və makalalarınız və seminarlarınız da bu yandan. Hər şeydən qabaq, hər şeydən öncə biz sizi bir çox qısa bir tanıyaq, siz kimsiniz və nədə oxumusunuz və nədə nə fəaliyyətlər yapıyorsunuz? Oldu, oldu, tamam. Öncəliklə özüm haqqında onu demək istəyərdim ki, təxminən Dağlıq Qarabağ mövzusunu haradasa 5 ildən bir qədər artıq müddətdir ki, araşdırıram və bu konuda ciddi çalışmalarım olduğunu hesab edirəm. Bundan əlavə London Soas Universitetinin Master of Science dərəcəsini bitirmişəm. Daha hazırda Bakı Dövlət Universitetinin Türk Xalqları Tarixi Kafedrasının nəhliniyəm. Orada Türkiyənin qafda siyasəti haqqında dərs deyirəm və düşünürəm ki, bugün çox maraqlı mövzumuz olacaq, çox maraqlı müzakirələrimiz olacaq və məhz Dağlıq Qarabağ probleminin geosiyasi aspektdən yanaşaraq və de hesab edirəm ki, tamaşaçılara bir qədər tanış olmayan fərqli istiqamət göstərmək imkanımız olacaqdır. Evet, bu çox önəmli bir məsələdir və çox önəmli bir konudur Qarabağ və günbəgündə bu günbəgündə önəmliləşir və günbəgündə dünyanın siyasəti buna çox etkiliyir və çox təsirlər qoyur və birazdan yenə şimdi, yəni indiki siyasəti ki, bugün Orta Doğuda, ya Midilestdə, ya Xavərmiyanada üz verir və bu Qarabağımızı da təsir eləyəcək, təsir qoyacaq və etkiləyəcək. Birazdan onu da konuşacağız, çünki jeopolitik konusunda qoyanda, yəni jeopolitik, yəni siyasi, siyasət coğrafisi, yəni siyasətə coğrafi konusundan baxarıq. Ben de o konuda oxumuşam, ben de o konuda üniversitədə okudum və sözün də olması çox dəyərli bir oldu bizim proqramımız üçün və çox gözəl bilgilər alacaq. Birazdan makalınızı da oxudum. Gerçekten harika bir mealınız vardı. Onu da yaydım Facebook'umda. Ama yine indi tekrar sizin konuşmalarınızı, mağalınızı da inşallah bunun içinde yer vereceğiz. Biz Qarabağ konusunda konuşanda, Qarabağ 25 ildir, 24 ildir bir mozudur. Ama ben, benim için Qarabağ 25 yıllık mozu değil. Qarabağ programına bakanda, ben senden bu şekilde, sizden bu şekilde sorum. Qarabağ problemi nedir ve ne zaman üzer çıktı? Yani gerçekten buna gidip biraz da tarihe bakaq. Çünkü Türklerle Ermenilerin sorunlarına bakan zamanı Qarabağ konusu Türklerle Ermenilerin, Türkiye'de sadece Türkiye'yi söylemiyoruz biz. Bütün Türkler, Azerbaycan Türkleri, Anadolu Türkleri hep Türklerle Ermenilerin problemının idamesinde ve devamında bu mesele oldu. Sizden ben bu sualı bu cürüşəcəm. Dağlıq Qarabağın problemi nədir və nə zaman üzə çıxdı? Tamam. Ümumiyyətlə, Dağlıq Qarabağ problemindən danışarkən mən bir şeyi ilk növbədə vurgulamaq istəyirəm ki, yəni mənim göstərdiyim baxış, məsəl üçün, konsul ermənilərinizin sərgilədiyi ki, bu dini konfliktdir və ya etnik konfliktdir və ya sosial-siyasi konfliktdir. Bundan fərqli olaraq mən bu konfliktin daha çox
geosiyasi tərəflərini vurgulamaq istəyirəm. Çünki geosiyasi tərəflərini baxarkən konfliktin, bu konfliktə hansı güvvələr maraqlıdır, konfliktin hələ də qalmasının səbəbləri nədir və nə üçün 20-dən artıq bir müddətdə bu konflikt bir nəticə göstərməyibdir. Bu sualları daha aydın görə bilirik, daha aydın anlamağımıza şərait yarada bilir. Ümumiyyətlə, Dağlıq Qarabağ konfliktinin tarixinə gedərsək, biz ümumi keçmiş SSR xəritəsinə nəzər yetirsək, görürük ki, keçmiş SSR məkanında təkcə Dağlıq Qarabağ konflikti deyil, ümumiyyətlə, keçmiş SSR-in bir çox dövlətləri müxtəlif növ konfliktlərdən əziyyət çəkmişdir SSR-in sovetlərinin dağılmasından sonra. Xüsusən də Cənubi Qafqaz ölkələri və belə bir nəzəriyyə mövcuddur ki, bu keçmiş imperiyanın öz təsirini qoruyub saxlaya bilməsi üçün istifadə etdiyi, öz təsir mexanizmini qoruyub saxlamaq üçün istifadə etdiyi bir prosesidir, belə bir konfliktin olması. Təbii ki, burada etnik münasibətlər də öz rolunu oynayır. Amma tarixə nəzər salsaq, bu tarixin əsasən qızışması, belə deyək, alovlanması Sovetlərin dağılmasına yaxın dövrdə ermənilərin, Dağlıq Qarabağ ermənilərin həm də bu fürsətdən istifadə edərək Dağlıq Qarabağı Ermənistana birləşdirmək cəhdləri ilə başlamışdır və haradasa 20-ci əsrin 80-ci illərinin ikinci yarısında Sovet əhalisi arasında özünü dək prosesi genişlənmişdir və bu prosesdən faydalanan ermənilər öz millətlərinin müqəddəratını təyin etmək hüququndan istifadə eləməyə niyyətli olduğunu və Ermənistana birləşdirmək iddiaların olduğunu bildirdilər və deməli 2 sentyabr 1991-ci ildə Dağlıq Qarabağ Respublikasının yaradıldığını bildirdilər ermənilər və 10 dekabr 1991 tarixində bu müstəqillik haqqında referendum keçirdilər. Lakin bu referendum ümumiyyətlə həmin dövrün hüquqi qanunvericiliyə heç cür uyğun gəlmir və həmin referendumda azərbaycanlı əhali Dağlıq Qarabağın azərbaycanlı icması iştirak eləmir və iştirak edən yalnız ermənilər olur, yalnız ermənilər də Dağlıq Qarabağın müstəqilliyinə səs verirlər bu dırnaqarası referendumda. Daha sonra o referendumun nəyə görə qeyri-legitim olduğu haqqında da danışacaq və təbii ki, Azərbaycan bu nəticələri tanınır və bunun nəticəsində dövlətlər arasında, yəni Ermənistan və Azərbaycan arasında müharibə alovlanır və xarici qüvvələrin dəstəyi ilə həmin Ermənistan xarici hərbi yardımla Dağlıq Qarabağda hərbi əməliyyatlara başlayır və bu əməliyyatların nəticəsində təkcə Dağlıq Qarabağ ərazisi deyil, hansına ki, ermənilər iddialı idi. Dağlıq Qarabağdan əlavə 7 ətraf rayon, bura Kəlbəcər, Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan və Laçın rayonları daxildir. Harada ki, ermənilər heç çoxluq təşkil eləmirdilər, o ərazilə iddialar yox idi. O ərazilərdə işğal altında qalır və təxminən 20% Azərbaycan torpağı ermənilər tərəfindən işğal olunur. Atəşkəs sazişi 1994-cü ilin 12 mayında imzalanır tərəflər arasında və bildiyimiz kimi artıq 1 milyondan artıq qaçqın məcburi köçkünlər olur. Müharibənin təsadları Azərbaycan üçün çox devastating, necə deyək, çox böyük olur və təxminən, belə deyək, çox qısa məzmunu konfliktin, belə deyək, bu alovlanmasından da atəşkəs dövrünə qədər bundan ibarətdir ki, bəli, Sovetlərin dağılması ərəfəsindəki vəziyyətdən istifadə edən ermənilər Ermənistan dövlətinə birləşmək iddialarını irəli sürdülər və təbii ki, qeyri-qanuni iddialara Azərbaycan tərəfinin etirazı olur, bunun nəticəsində müharibə qızışır və bu müharibədə də biz, əfsuslar olsun ki, 20% torpağımızı itiririk, hesab edirəm ki, digər və təbii ki, Azərbaycan bugün qüdrətlənən dövlətdir və sülh yolu ilə bu müharibənin həllinə 20 ildən artıq da çalışırıq. Hərbi qüdrətini Azərbaycan günü-gündən artırmaqdadır və hərbi yolundan da bu torpaqların qaytarılmasını mümkün hesab edir ölkə rəhbərliyi. Lakin yenə də Azərbaycan dövləti öz konstruktiv mövqeyini sərgiləməkdədir və sülh yolu ilə maksimum torpaqların qaytarılmasına cəhd edir və qaçqın məcburi köçkünlərin itirilmiş torpaqlar qaytarılsın, qaçqın məcburi köçkünlər öz ata-baba yurdlarına qovuşması üçün sülh yollarından əl çəkməmişdir. Yəni, sülh mexanizmlərindən istifadə etməkdədir bu günümüzdə. Evet. Tarixi haqda bu qədər.
hesab edirəm, kifayət edər. Sağ olasın, təşəkkür edirəm. Biz konuya baxan zamanı, hər zaman baxanda bu mövzu bu şəkildə də görə bilək ki, Qarabağ ya 7 tane onun çevrəsində yanında rayonlar ki, şu anda 20% oldu və Azərbaycanın toprakları Ermənistan işgal altındadır, işgal altında demək olar. Məncə sadəcə bir... Sadəcə bir torpaq sonusu konusu deyil, torpaq məsələsi deyil. Orada bir nəsl qoşu ya genosayd məsələsi vardı və o nifrət iki türlərdən var idi və ermənilərin nifrətləri var idi. O məsələ də çox təsiri oldu bu konuda və o referandumu da bəhanə etdilər və referanduma da bakasan, İndi şu anda sən başqa ölkələrə də bax, İranda yarısı türkdür, amma hala bir tane təmamiyyət ərzi ya bir tane ölkənin altında yaşayırlar. Yəni bu bəhanə ola bilməz ki, sən bir tane referandum yapısan, rahat onu işgal edə bilərsən. Dünyada Qarabağı bizim toprağımız olaraq bilir və bizim ölkəmizin çərçivəsində ola bilir. Və ben bunu sadəcə bir referandum bəhanəsi görə bilməm, yəni bu benim özəl və şəxsi baxışımdır ki, sadəcə bir referandum sayəsində durab ona saldıraq və böylə cinayətlər olsun, çocukların gözlərin çıxasınlar, kadınların qarnında çocuklarını öldürsünlər, insanların başının dəyərlərini soysunlar və evə toplayıb insanları bir evin içində ateş yaxıb və yandırmasınlar. Bunlar bəncə sadəcə bir tanə normal nizami işgal deyildi. Orada türkü silmağıdır, orada türk adında bir şeyi məhv etməkdir. Yəni, bunlar sadəcə bir referandum məsələsinin deyil. Evet, referandum məsələsi olsa, Rusiya gəldi, Krimi də aldı, Kriməni aldı. Amma bir sorun yaşanmadı. Evet, o işgali yaptı. Bu işgali yaptı. Amma bu tərəfdə bunlar sadəcə işgali yapmadı. O referandumu bəhanə etdilər və genosayd yaptılar. Nəsil koşu yaptılar. Yəni, orada türkü sildilər oranın tarihindən. Və bu konuda benim kendi düşüncem ve öz düşüncemdendi. Ama siz yine bu konuda okuyupsunuz ve saygım vardı. Ama ikinci sorunu ben bu şekilde sözüm sordum ki bugün Dağlıq Qarabağda herkesin iddiası var. Azerbaycan iddiası vardı, Ermenistan iddiası var. Tarihi de güzel buyurdunuz ne oldu ve Azerbaycan'ın toprakları 20% toprakları neden ve niye işgal oldu Ermeni tarafından? Ama bugün bu məsələyə baxan zamanı, Qarabağ sorununa ya konfliktinə baxan zamanı iki tərəfin iddiası nə mənədir? Nə istəyirlər bu iki tərəf? Bu nə iddia eləyir və o nə iddia eləyir? Onu lütfən biz açıqlayın. Öncəliklə onu deyim ki, dediklərinizlə tamamilə razıyam. Sadəcə bir siyasətçinin, bir beynəlxalq münasibətlər uzmanının məsələyə yanaşarkən həssasiyyətini məsələn ikinci plana ataraq ilk planda daha çox tərəflərin məsələnin belə deyək daha çox hüquqi və kəndi hislərini bundan kənarlaşdıraraq çıxış eləməsi mühüm şərtdir və bunun üçün də maksimum çalışıram ki həmin o təbii ki insani məsələlər çox önəmlidir və bir ərazini işğal edərkən orada soyqırım törətməkdir, insani cinayətlər törətməkdir, bunlar çox böyük qanun pozuntularıdır və böyük cinayət hesab olunur. Bu məsələlərlə çox razıyam ki, heç bir halda, heç bir referendum, dövmək arasında keçirilən referendum, yəni qeyri-qanuni referendum və heç bir iddialar, təbii ki, dinc və silahsız əhalinin öldürülməsi, onların qırılmasına haqq verə bilməzdir və çox əfsuslar olsun ki, Azərbaycan tarixi ermənilərlə münasibətdə belə bir acı gerçəklərlə rastlaşmışdır, qarşı-qarşıya qalmışdır. Onu deyim ki, tərəflərin argumentlərinə gəldikdə, mən təxminən son 2 il ərzində bir neçə dəfə, ümumiyyətlə dəfələrlə, ermənilərlə Dağlıq Qarabağ məsələsini tartışan konferanslarda iştirak eləmişəm və beynəlxalq birlik tərəfindən də ümumiyyətlə konfliktlərin həlli istiqamətində belə bir toplantılar keçirilir və bu toplantılarda hər iki tərəfi qarşı-qarşıya gətirməyə çalışırlar və onların belə deyək, diyalog şəklində bir-birini anlamalarına şərait yaratmaq istəyirlər. El arasında xalq diplomatiyası deyirlər buna və belə hesab olunur ki, public diplomacy, yəni xalq diplomatiyası bu konfliktin həll olunmasında mühüm rol oynayacaq və vacib addımlardan biridir. Bu məsələyə yenidən qayıdacağım ki,
mən Dağlıq Qarabağ konfliktinin həllini hansı istiqamətlərdə olacağını düşünürəm və hansı istiqamətdə bu konflikt həqiqətən həll oluna bilər. Lakin bu özümün şəxsi təcrübəmdən bir məsələni vurğulamaq istəyirəm ki, əfsuslar olsun ki, bizdə, yəni bizim müəyyən araşdırmaçılarda çatışmayan cəhət odur ki, biz qarşı tərəfin argumentlərinə, qarşı tərəfin mövqeylərinə ciddi önəmsəmirik. Yəni, təbii ki, qəbul edirik işğalçıdır, dünya verdiyi tərəfən işğalçı dövlət kimi tanınır. Lakin mənim rastlaşdığım ən gənc erməni eksperti belə onların əzbərlənmiş bir neçə dənə argumentlər olur ki, bu argumentlərlə tanış olmayan şəxs ilk dəfə bunlarla rastlaşanda ona çox təəccüblü və hətta bəzən qəribə gələ bilər və belə deyək, hazırlıqsız yaxalana bilərlər bu adamlar ki, qarşı tərəfində belə dırnaq arası ciddi, təbii ki, yalan üzərində qurulmuş argumentləri vardır. Biz sizlə az öncə danışarkən, yəni əvvəl danışarkən, siz erməni yalanlarının ifşa olunması platforması haqqında danışdınız. Mən düşünürəm ki, bu qarşı tərəfin argumentlərini verməklə və onlara hansı cavabı verə biləcəyimizi qeyd eləməklə biz həm də bu platformaya öz töhfəmizi vermiş ola bilərik müəyyən qədər, həm də tamaşaçılarımızı erməni yalanları ilə üzləşərkən necə və hansı formada bu yalanların profesionalcasına işləndiyinin belə bir şahidi ola bilərlər, o haqda məlumat verə bilərik. İlk öncə onu demək istəyirəm ki, Dağlıq Qarabağ konflikti dedikdə beynəlxalq aləmdə, yəni dünyada bu konflikt əsas iki, BMT-nin əsas iki prinsipinin qarşı durması ilə formalaşan bir konflikt nəzərdə tutulur. Yəni bir tərəfdən erməni tərəfi iddia edir ki, onların millətlərin öz müqəddəratını təyin etmək hüququ var və bu hüquqa əsasən hərəkət edirlər. Digər tərəfdən də Azərbaycan tərəfi onu bildirir ki, bizim ərazi bütövlüyü prinsipimiz pozulubdur və ərazi bütövlüyümüz pozulub. Heç bir hüquq, heç bir haq ölkənin ərazi bütövlüyünün pozulmasına icazə vermir. Haqqı, belə bir haqqı tanımır. Təbii ki, bu iki prinsip arasında fundamental qarşı durma var, uyğunsuzluq var və bir-birinə qarşı tədbiq oluna bilməz deyilsə də bu məsələdə onlar qarşı-qarşıya gəlmişdir. Amma ermənilərin əsas argumentlərinə qaydaq referendum məsələsinə və qaydaq öz müstəqilliyini elan etmək məsələsinə onlar qeyd edirlər ki, məsələn, çox maraqlı bir argumentlə rastlaşmışdım bir dəfə. Deyirlər ki, 18 oktyabr 1991-ci ildə Azərbaycan öz müstəqilliyini elan edib, Sovetlər Birliyindən çıxıb. Lakin Dağlıq Qarabağ öz müstəqilliyini 2 sentyabr 1991-ci ildə elan etmişdi. Daha əvvəl, təxminən bir ay daha əvvəl elan edib və Azərbaycan ərazisi deyildir. Belə bir mövqe sərgiləyirlər. Və bizim buna cavabımız nə ola bilər? Yəni, bizim buna açıq mövqeyimiz nədir ki, yəni, ümumiyyətlə, bu Dağlıq Qarabağ öz müstəqilliyini elan etmişdir. Müstəqilliyi elan etməyin də müəyyən proseduru var, qaydaları vardır. Məsəl üçün, bundan daha öncə Ermənistan SSR-i 1989 dekabrın 1-də Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi haqqında qərar qəbul edir. Təbii ki, bu dönəmdə Ermənistan SSR-i də Sovetlər Birliyinin tərkibində idi, Azərbaycan da Sovetlər Birliyinin tərkibində idi və Azərbaycanın tərkibində Dağlıq Qarabağa muxtar vilayət statusu verilmişdi ki, bu region Azərbaycanın tərkibində bir muxtar vilayət idi, yəni Azərbaycanın ərazi bütövlüyünə daxil idi. Deməli, 1989-cu ilin dekabrın 1-də Ermənistan SSR-i Dağlıq Qarabağın ona birləşdirilməsi haqqında qərar qəbul verir, Dağlıq Qarabağ Ali Soveti bir qərarı qəbul edir. Daha sonra, amma 10 yanvar 1990-cı ildə SSR-i Ali Soveti tərəfindən bu qərar ləğv olunur. Yəni, təbii ki, bu qərar ona görə ləğv olunmur ki, Sovetlərin Azərbaycana böyük sevdası var idi. Sadəcə, Sovetlər Birliyində müxtəlif etnik qruplar yerləşdiyinə görə və bu presedent yaranmasın deyə, həm də həmin bu qərar, ermənilərin, Dağlıq Qarabağ ermənilərinin verdiyi bu qərar, Ali Sovetinin verdiyi qərar, SSR-i qanunvericiliyinə sığmırdı. Həmin dövr Sovetlər Birliyinin qanunvericiliyi onu deyirdi ki, müəyyən bir qərar verilməmişdən öncə referendum keçirməlidir birinci növbədə. Və bu referendum keçirilməmişdir dekabrın 1-də 1989-cu. İkinci səbəb o idi ki, bu referendum keçirilməmişdən 6 ay öncə Dağlıq Qarabağın əhalisinə və ümumiyyətlə bu referendum keçiriləcək barədə Dağlıq Qarabağ Muxtar Vilayəti, Ali Soveti
elan eləməli idi ki, 6 ay sonra referendum keçiriləcək, bu məsələ qaldırılacaq referendumda. Nə referendum keçirib, nə bunun haqqında məlumat verilib. Və üçüncü məsələ, referendumda bütün əhali iştirak eləməlidir ki, bu referendumda, ümumiyyətlə, referendum keçirilməyib, referendum daha sonra keçirilir, hətta o referendumda da Azərbaycanlı əhali iştirak eləmir. Və ondan növbəti mərhələ, ilk növbədə Azərbaycan SSR, Azərbaycan Sovetlər Birliyi bu qərarı təsdiq eləməlidir ki, razılıq verir Dağlıq Qarabağın Azərbaycan tərkibindən çıxsın və Ermənistan SSR bu qərarı təsdiq eləməlidir, yenə ki, razılıq verir ki, Dağlıq Qarabağ ora birləşdirilsin. Bunu Sovet SSR-nin konstitusiyası tələb edirdi və bu tələblərin hamısı bu, belə deyək, özbaşına qərarı, qərar bunların hamısını pozurdu. Bir neçə nəfər Ali Sovetin idarə heyəti, ermənilərdən ibarət Dağlıq Qarabağ Ali Soveti bu qərarı qəbul edir və bu qərar 10 yanvar 1990-cı il tarixində haqlı olaraq ləğv olunur. Daha sonra, deməli, digər tərəfdən 2 sentyabrda tərkibindən çıxdığını deyirlər. Halbuki, referendum, dönər arası referendum, yenə deyirəm, hansı referendumdakı Azərbaycanlı əhali iştirak eləmir, belə bir referendum dekabrın 10-unda keçirilir. Və biz nəzər yetirsək tarixlərə... Cavit bəy, mən üzr diləyəm. Orada referendumda Azərbaycan halkı niyə şirkət etdirmədilər ya etmədilər? Onun bir nəticəsi. Yox, etdirmədilər. Təbii ki, Azərbaycan əhalisinin rəyi ümumiyyətlə nəzərə alınmır həmin referendumda. Yəni, etdirmirlər. Referendumu Ermənistan dövləti yapır ya kim yapıyor onu? Bəli, Ermənistan dövləti yapır, belə deyək və Ermənistan dövləti Darazlıq Qarabağda olan ermənilərin güya, dırnaq arasında güya referendum keçirib, yəni saxta bir referendum keçirirlər, belə deyək daha aydın olsun Tomas Açvarımıza və amma təbii ki, onlar saxta olduğunu demirlər. Saxta bir referendum 10 dekabrda keçirilir bu saxta referendum. Amma artıq 18 oktyabrda Azərbaycan öz müstəqilliyini elan etmiş bir dövlət idi və Sovetlər Birliyindən çıxmışdı və 26 noyabrda, nəzər yetirsək, dekabrdan əvvəl 26 noyabrda Azərbaycan Respublikası Dağlıq Qarabağın muxtar vilayət statusunu ləğv edir. Yəni, Dağlıq Qarabağın heç bir müxtar vilayət statusu yox idi 26 noyabrdan sonra. Bu, o demək idi ki, keçiriləcək referendum təkcə Dağlıq Qarabağ ərazisində deyil, keçirilsəydi belə, hətta Dağlıq Qarabağda keçirilən referendumda Azərbaycan əhalisi iştirak eləsəydi belə ki, onların iştirakına icazə verilməyib, onların fikri alınmayıb, Dağlıq Qarabağda yaşayan bir qrup erməni bu referendumu güya keçirdiblər. Və Azərbaycan bütün ərazisində keçirilməli idi. Azərbaycan qanunvericiliyinə görə ümumiyyətlə ərazi məsələləri bütün ölkə ərazisində keçirilən referendumdan nəticələrindən asılı olaraq yalnız dəyişdirilə bilər. Bu məsələyə yalnız elə baxıla bilər. Halbuki bunların heç birinə əməl edilməmişdi. Və ona görə də biz haqlı olaraq qeyd edirdik ki, yox, sizin o 2 sentyabr müstəqilliyiniz elan etməsiniz, yəni Dağlıq Qarabağın müstəqilini elan etməsi məsələsi çox absurd bir məsələdir. Sadəcə bir qrup heç bir hüquqa, heç bir qanunvericiliyə, heç bir beynəlxalq hüquq normasına əsaslanmayan bir qərardır, özbaşına verilmiş bir qərardır və bunun heç bir haqlı tərəfi yoxdur və belə bir müstəqillikdən söhbət gedə bilməz. Sizin dırnaqarası referendumunuz 10 dekabrda güya referendum keçirmişsiniz, o da yenə Azərbaycan müstəqil dövlət olduqdan sonra onun ərazi bütövlüyünü pozmaq cəhdləri kimi dəyərləndirilir və 10 dekabrda Azərbaycan qanunvericilikdən kənar özbaşına bir hərəkət hesab olunur. Bu, onların bir argumentinin cavabı idi ki, güya 2 sentyabrda Dağlıq Qarabağ müstəqilliyini Azərbaycandan daha öncə elan edib. İkinci maraqlı argumentləri, bunu xüsusən vurgulamaq istəyirəm, onu qeyd edirlər ki, Azərbaycan SSR-nin Sovetlər Birliyinin varisi olmaqdan imtina edib və Azərbaycan Sovetlərin varisi olduğundan imtina elədiyinə görə SSR-i dövründəki sərhədlərə iddia eləyə bilməz. Belə gülməli argument səsləndirirlər. Amma tanış olmayan insan üçün biraz maraqlı gələ bilər. Bizim cavab ondan ibarətdir ki, ümumiyyətlə, münaqişənin həlli dedikdə yalnız 1975-ci il Helsinki yekun aktında təsbit olunmuş ərazi bütövlüyü və sərhədlərin toxunulmazlığı prinsipinə əsasən bu münaqişə həll oluna bilər. Bu halda ərazi bütövlüyü dedikdə
Azərbaycan hökumətinin de facto nəzarətində olan ərazi deyil, yəni işğal olunmuş ərazilər, yəni de facto hazırda ərazinin işğal olunubdur, de facto deyil, beynəlxalq birlik tərəfindən de jure, yəni hüquq əsasına tanınmış ərazi nəzərdə tutulur. Bu o deməkdir ki, beynəlxalq birlik Azərbaycan ərazi bütövlüyünü tanıyır, ərazi bütövlüyünə Dağlıq Qarabağ 7 ətraf rayon daxildir. Və bu münaqişənin həlli yalnız olsun ki, yekun aqlında təsbit olmuş ərazi bütövlüyünə, yəni ərazi, Azərbaycanın bütün ərazi bütövlüyünə əsaslanaraq bu problemin həlli nəzərdə tutula bilər ancaq. Başqa sözlə desək, BMT-yə, Avropa Şurasına, ATT-ə və digər beynəlxalq təşkilatlara qəbul edildiyi sənədlər daxilində götürülən ərazi bizi Birləşmiş Millətlər Təşkilatı da, Avropa Birliyi də, ATT də hazırki ərazi bütövlüyümüz şərtləri ilə daxil etmişdir. Yəni, Dağlıq Qarabağ Azərbaycan ərazisi, 7 ətraf rayon Azərbaycan ərazisi və işğal olunmuş Azərbaycan ərazisi hesab olunur. Ona görə yuxarıda qeyd olunan hər iki argument, belə deyək, yalan üzərində qurulmuş və bir növ bu istiqamətdə formalaşmış ağırlı yalandır, necə deyək və ən sonuncu argumentlər də ondan ibarətdir ki beynəlxalq hüquq normalarına görə dövlətlərin ərazi bütövlüyü və xalqların öz müqəddəratını təyin etmə hüququ qarşı-qarşıya gələ bilməz və güya ki, yəni qeyd edilənə görə BMT nizamnaməsində ərazi bütövlüyü prinsipi beynəlxalq münasibətlər müstəvisində baxılmalı olan məsələdir və ərazi bütövlüyü yenə də xalqların öz müqəddəratını təyin etmək prinsipilə qarşı-qarşıya qoyula bilməz. Bu məsələyə bizim çox xüsusi cavabımız olur ki, ilk növbədə əgər biz Dağlıq Qarabağdakı referendumdan danışırıqsa, Dağlıq Qarabağdakı əhalinin mövqeyindən danışırıqsa, 1923-cü ildə Sovetlər Birliyinin təkilində olarkən belə bir məsələni qaldırmışlar ermənilər və referendum keçirilməsinə razılıq verilmişdi 1923-cü ildə. Bu referendumun nəticələri o idi ki, Dağlıq Qarabağ əhalisi, Dağlıq Qarabağın Azərbaycanlı icması, erməni icması və digər insanlar, onlar Azərbaycan Sovet Sosialist Respublikasının tərkibində qalmağına qərar veriblər. Yəni, Dağlıq Qarabağ, yəni ermənilər öz müqəddəratını bir dəfə müəyyən ediblər Azərbaycan SSR-nin tərkibində qalmaqla və bu tam qanunvericilik hüquq normalarına əsasən həmin dövrün konstitusiyasına əsasən həyata keçirilmişdi və nəticəsi o idi ki, Azərbaycan SSR-nin tərkibində qalmağa qərar verilmişdi. Sonraki saxta referendumda, hansı ki, bütün hüquq pozuntuları ilə baş verir, orada güya ki, Azərbaycan tərkibindən çıxmağa qərar verirlər. Yenə də Azərbaycanlı icmanın mövqeyi nəzərə alınmır orada və Azərbaycan əsasən onu bildirir ki, Azərbaycan ərazi bütövlüyü pozulub və biz əgər BMT nizamnaməsinin yerli xalqların öz müqəddəratını təyin etmək hüquqi haqda bəyannaməsinə baxarsaq, həmin bəyannamənin 46-cı maddəsinin birinci bəndi yazır ki, bu bəyannamə, yəni yerli xalqların öz müqəddəratını təyin etməsi hüququ heç bir xalqa, heç bir dövlətə, yaxud insanlar qrupuna suveren, müstəqil, dövlətlərin ərazi bütövlüyünü poza biləcək hərəkətlər etməyə əsas vermir. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, yerli xalqların öz müqəddəratını təyin etmə hüququ haqqında danışırıqsa, bu hüquq nəyə icazə verir? Bu hüquq ona icazə verir ki, bu az sayılı xalqlar, ümumiyyətlə, etnik qruplar, onlar özlərinin siyasi, iqtisadi və mədəni inkişaflarını təmin edə bilsinlər və inkişaf istiqamətlərini müəyyən edə bilsinlər. Yəni, onların öz hüquqları var ki, təbii ki, mədəni hansı inkişaf, yəni onların etnik hüquqları pozulmamalıdır, onların mədəni hüquqları pozulmamalıdır və özləri öz inkişaf istiqamətlərini müəyyən edə bilsinlər. Bu haqlar təbii ki, Azərbaycan dövlətində mövqeyi olan ibarətdir ki, erməni əhalisinə tanınıb və tanınır. Yəni, bundan sonra da onlar Azərbaycan ərazi bütövlüyü çərçivəsində yaşamağa qərar verərlərsə, bu haqlar onlara tanınacaq. Lakin, yenə deyək, BMT-nin əgər yerli xalqların müqəddəratını təyin etmək hüququna əsaslanırlarsa, həmin bəyannamənin 46-cı maddəsinin birinci bəndi yazır ki, heç bir xalq, heç bir qrup, heç bir şəxs dövlətlərin ərazi bütövlüyünü poza biləcək həqiqətlər edə bilməz. Qayıtsaq biz, deməli, 90-cı illərdə, 89-cu illərdə ermənilərin baş verdiyi, etdiyi qeyri-qanuni hərəkətlər, hansı ki, dırnaq arasında referendum, Azərbaycanlılar
haqqı yox idi, səs vermə hüququna malik deyildilər. Ümumiyyətlə, SSR konstitusiyası pozulur, daha sonra Azərbaycan Respublikasının konstitusiyası qanunvericiliyi pozulur, qanunvericilikdən kənar hərəkətlər. Bu, məhz Azərbaycanın ərazi bütövlüyünü pozmağa cəhd etmək deməkdir. Və Evet, biz çünkü zamanımızda biraz çok olmayacak. Lütfen sorularınızı, yani biliyorum çok önemli bir mevzudur ama biraz kısa olsun çünkü benim de çok sorularım da çoktu. O için tamam, biraz tamam. Zamanımız... Mesela bir de bir çok maraqlı bir məqamı mən eşittirim size. Mesela için Ermənilərin çok maraqlı bir iddiaları var ki, her yerde de, ümumiyyətlə dünyada da bunu səsləndirirlər ki, yox, Dağlıq Qarabağ Muxtar Vilayəti bir müstəqil bir tərəfdir, o danışıqlarda müstəqil bir tərəf kimi iştirak eləməlidir və ümumiyyətlə Ermənistan dövlətinin bu məsələyə aidiyyatı yoxdur, bu daxili problem idi və muxtariyyət, xalqların öz müqtədəratını təyin etmək müxtariyyətidir və s. Və bir gülməli iddiada bulunurlar ki, Dağlıq Qarabağ Ermənilərin özünü müdafiə qüvvələri ilə Azərbaycan hökuməti vuruşub və bu xırda olan özünü müdafiə qüvvələri Azərbaycan güclü Azərbaycan dövlətinə qalib gəlməyi bacarıblar və 7 ətraf rayon işğal olunub hətta və Dağlıq Qarabağ müdafiə ordusunda hərbi xidmətə gedib sadəcə erməni vətəndaşları və ümumiyyətlə xaricdə yaşayan ermənilər də o döyüşlərdə könüllü gəlib vuruşublar. Yəni bunun Ermənistan dövlətinə heç bir aidiyyatı yoxdur. Amma biz kiçik bir tarix faktlara nəzər yetirsək, məsəl üçün onu şahid olarız ki, Sarkisyan 2008-ci ildən Ermənistanın prezidenti olan 1989-93-cü ilə kimi separatçı Dağlıq Qarabağ Respublikasının özünü müdafiə qüvvələri komitəsinə rəhbərlik edib və 1992-ci ildə Serj Sarkisyan Xocalı soyqırını törədən qüvvələrə komandanlıq edib. Yəni bu o insandır ki, hal-hazırda Ermənistan Respublikasının prezidentidir. Digər Robert Koçaryan, Ermənistan Respublikasının 1998-2008-ci illər arasındakı prezidenti. Robert Koçaryan 1988-ci ildə Dağlıq Qarabağın Azərbaycan tərkibindən çıxması, Ermənistanla birləşdirilməsi uğrunda mübarizə aparan Artsax hərəkatının lideridir Dağlıq Qarabağ ermənilərinin. Krunk təşkilatının üzvüdür və Miyatsun Birləşmə Təşkilatının rəhbəridir və çox maraqlı bir faktı verəcəm. Həmin bu deməli Robert Koçaryan 1992-94-cü illərdə Dağlıq Qarabağdır. Dağarası Dağlıq Qarabağ Respublikasının baş naziri və müdafiə komitəsinin sədri olur. 1994-97-ci illərdə Dağlıq Qarabağ Respublikasının dırnaqarası Dağlıq Qarabağ Respublikasının prezidenti olur. Bu həmin o Dağlıq Qarabağ Muxtar Respublikasının prezidentidir ki, daha sonra Ermənistan Respublikasının prezidenti olur və gülməli fakt bunda yaranır ki, siz necə deyə bilərsiniz ki, bu döyüşlərdə iştirak edən tərəflər fərqli tərəflərdir və Ermənistan dövləti deyil, bu Dağlıq Qarabağ belə deyək, Muxtar vilayətidir, özünün müdafiə ordularıdır və s. Və ondan əvvələ geçsək, hələ Ter Petrasyana nəzər yetirsək, o Suriya ermənisidir özü. 91-98-ci illərdə Ermənistan prezidenti olmuşdur və 98-ci illərdə Dağlıq Qarabağın Azərbaycan tərkibindən çıxması uğrunda mübarizə aparan Qarabağ komitəsinin yenə rəhbərlərindən olmuşdur və Ermənistan Ümumilli Hərəkatının rəhbərlərindən olmuşdur. Görürük ki, bu iki məsələ, bu iki tərəf haqqısında heç bir fərq yoxdur. Yəni, Dağlıq Qarabağın ölkə rəhbərliyi idarə edənlər həm də Ermənistan rəhbərliyi olur, Ermənistan rəhbərliyi və Dağlıq Qarabağ idarə edir. Yəni, bu amma tamamilə haqsızdır. Bu üç məsələni göstərəndə ki, ermənilərə, siz əgər deyirsinizsə, Dağlıq Qarabağ müstəqil tərəf olmalıdır bu danışıqlarda, bu böyük bir absurddur. Bu, ümumiyyətlə, sizin o qeyri-legitim hərəkətlərinizə haqq verməyinizdən başqa bir şey deyildir. Yəni, elə Ermənistanın dövlətlər arası bir münaqişədir bu. Ermənistan dövlətinin Azərbaycan dövlətinə qarşı təcavüzünün nəticəsində yaranan bir hərəkətdir. Bu nə etnik məsələdir, bu nə də dövlətin daxilində baş verən etnik qarşı durmadır. Bu, məhz bir dövlətin digər dövlətə təcavüzünün nəticəsidir və digər dövlətin ərazilərini işğal etməsi nəticəsindədir. Bunu xüsusi yadda saxlamaq lazımdır. Evet, çok teşekkür ederim Cavit Bey. Ama bakanda bir meseleye sadece bunlar değiller. Mesela
bir Dağlıq Qarabağı özləri bu işi yaptı və özləri mücadilə etdi. Amma baxanda bu bir vaqiyyət və bir gerçəkdir ki, şu anda, yəni şu anda yox, o zamanda İranın silahı, ya Rusiyanın silahı və hətta İranın bazen hələ ordusu, ya Rusun orduları orada savaşdılar. Yəni bunu şu anda da Qarabağı saxlayan Erməni ordusu deyil, Rus ordusu da orada saxlayan. Hətta İranın nə qədər o zaman dəstək verdi, nə qədər köməkli etdi və sonra biraz sustu. Çünki Çində çox daxili sorunlar yaşadı və dünya ilə sorunlar yaxşadı. Sonra bir az susdu və hala baxasız İran Ermənistana dəstək verir. Hətta yenilikdə çünki türklərin qarşısında və Azərbaycan türklərin qarşısında deyiblər ki, Faslanla ermənilər bir millət sayılırlar. Yəni biz bunu rahat bilmiyorum. Yəni bunlar nədənlərlə, nədənlə, dəlillərlə bunu deyirlər ki, erməni Qarabağlılar, ya Dağlıq Qarabağlılar özləri öz məğduriyyətlərini təyin etdilər. Amma onların neyi var idi? O zaman təyin etdilər onların və bu siyasi siyasi konferanslarda və siyasi görüşmələrdə niyə onlardan dəvət olunmur o zaman? Niyə? Kimdir onlar? Bəli, tanımıyor. Onlar, məsələn, İlham Əliyev dəyərli prezidentimizlə niyə Dağlıq Qarabağın yalan seçdiyi prezidenti gəlmir? Niyə Sərkisyan gəlir? Yəni, bunlar bilir, çox uşaq düşüncəli bir konuşmalardır. Onlara devam etməyəcəz. Çünki Dağlıq Qarabağ Azərbaycanın bir toprağı salir və dünyada bunu kabul edir və benim son sorumda bu olacaq ki, dünyada, evet, siz dediyiniz gibi dünyanın qərardatlarından və dünyanın anlaşmalarından Dağlıq Qarabağ bizim Azərbaycanımızın toprağıdır. Bu məsələlər də vardı, Ermənistan deyir mənimdir, Azərbaycan da deyir mənimdir. Amma aslında qanunda və yasada və Birləşmiş Millətlər yasasında, anlaşmalarında o bizə sayılır. Bunu soracağım, çox kısa bir cavab olsun inşallah. Çünki 6-7 tane soru yazmışdım, onlara zamanımız olsa soruşacağım. Çünki bakacağız ki, onların həllinə və onlar rolları ki, o insanlar ya o ölkələr ki, rol oynayırlar bu nəqşidə. Onları da başqa sorularda soracağım inşallah. İnşallah, tamam. Qarabağ, Dağlıq Qarabağ deyən zamanı evet, bir İrləşmiş Millətlərdə şu anda onun həllinə və çözülməsinə nə addımlar atılıb və nə işlər yapılıb? Siyasi olaraq baxaq buna. Ondan sonra başqa soru ilə inşallah başqa konularda açacağım. Çünki ben dedim yani bu konuda da biraz ben de okumuşam jeopolitik olarak da. Çok sorularım da kafamda vardı. O için çok kısa olsa bir soruların hepsine, yani soruların hepsine yer verir ki zamanımız da saat 12'ye kadar zamanımız olacak ama sorun değil. Buyurun siz. Tamam, çok kısa formada onu qeyd eləyəcəm ki, bu konfliktin həlli istiqamətində hansı adımlar atılıb, ümumiyyətlə beynəlxalq birliyin mövqeyi nədir? Beynəlxalq birliyi dedikdə BMT Təhlükəsizlik Şurası yadınıza, ağlınıza gəlir və biz 1992-ci ildən BMT Təhlükəsizlik Şurasına üzvük və BMT Təhlükəsizlik Şurası Dağlıq Qarabağ məsələsinin həlli istiqamətində 4 böyük qətnamə qəbul edib. Bu qətnamələrlə çoxumuz tanışıq, belə hesab edirəm. Və bunlar 822 sayılı qətnamə, 853 sayılı qətnamə, 874 sayılı qətnamə və 884 sayılı qətnamələrdir ki, burada işğalçı qoşunların Azərbaycan ərazi bütövlüyün pozan qoşunlarının Azərbaycan ərazisindən çıxmasını tələb olunur və qaçqın məcburi köçkünlərin Azərbaycana geri qaytarılmasının deməli tərəfdarı geri qaytarılmasını tələb eləyir. Təbii ki, BMT Təhlükəsizlik Şurasının nəyə görə qərarlarına əməl olunmur, bu bir digər bir məsələdir. Bu haqda daha sonra istəsəniz danışa bilərik. Digər tərəfdən baxsaq, ATƏT, məsəl üçün, ATƏT-in 92-ci ildə üzv olduğumuz ATƏT münaqişənin həllində vasitəçilik eləyən qruplardan biridir və bu məqsədi ilə Minsk qrupu yaradılır və bu Minsk qrupun tərkibində Rusiya, ABŞ, Fransa həmsədirliyi formatında çalışır və müxtəlif həll variantları təklif eləmişdir ki, yenə də bu, belə deyək, beynəlxalq birliyin bölgəyi, hansı ki Azərbaycan ərazi bütövlüyünü qəbul edir və işğalçı qoşunların ölkə ərazisindən çıxmasını tələb edir, bunların mövqeyi sərt olsa da bu mövqey, belə deyək, öz həllini tapmır, yerinə yetirilmir bu tələblər. Bunun haqqında qısaca onu deyə bilərim ki, məsəl üçün, ABŞ səfiri Metyu Drajan bir dəfə intervyuların birində çıxışında qeyd eləmişdir ki, ümumiyyətlə, BMT Təhlükəsizlik Şurasının qərarları
onun üçün yerinə yetirilmir ki, onun heç bir təzyiq mexanizmi yoxdur. Yəni bu qətnamələr qəbul olunub, Ermənistan qınanıb bu hərəkətlərinə görə, lakin belə deyək, beynəlxalq birliyin kifayət qədər təzyiq mexanizmi yoxdur ki, bu məsələni bir tərəfi təzyiq edə bilsin və ondan tələb eləsin, belə deyək. Yəni tələb eləyir təbii ki, yerinə yetirmədikləri müddətdə məcburi o torpaqlardan çıxartsın. Yəni bu qətnamələrdir, bu qərarlardır, beynəlxalq birlik tərəfindən yerinə yetirilən. Bunlar hələ də yerinə yetirilməyib. Bunun niyəsini istəsəniz, onun haqda danışa bilərik. Yəni bu qədər. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi haqda qeyd edə bilərəm. ATƏT-in münaqişənin həllində vasitəçilik eləmək istəməsi haqqında danışmaq olar və ümumiyyətlə, Birləşmiş Millətlər Təşkilatının mövqeyidir bizim üçün önəmli. O da Azərbaycanın ərazi bütövlüyünü tanıyır və işğalçı qoşunlarının Azərbaycan torpaqlarından çıxarılmasına tələb edilir. Evet, siyasi baxımdan evet, yəni 25 yıldır Minsk qrubu ya başqa Birləşmiş Millətləri bu işləri yapırlar və amma benim gözüm su içmir onların bir yadından. Çünki onlar baxasan Yugoslaviya, hətta məsələn Libiya, sadəcə orada bir mənfəətləri var idi və bir şeylər qopurtacaqdılar. NATO-nun nirosunu, ordusunu töhtülər ora və aldılar və hər məsələni həll etdilər özləri sevdiyi kimi. Və bu məsələ, ben çox sadəcə siyasət oyunları deyərəm mən bunlara. Bunlar sadəcə siyasət oyunları. Evet, gəlirlər kağız üzərində anlaşmalar yapırlar. Azərbaycanın birləşmiş, Azərbaycanın tamamiyyəti ərsi gələ saxlansın bu Azərbaycanı. Amma aslında baxanda əməldə bir şey yapırlar və əməldə də bir şey görmürük onlardan. Çünki necə olsalar, onlar bizə tərəf deyirlər. Bu çox belə elmi bir sözdür olmasa, amma bir yaddır. Bizə tərəf deyirlər, onlar Ermənilər tərəfdirlər. Fransaya da baxasan, Rusiyaya da baxasan, bunlar orada oy verirlər və onların veto haqları vardır. Yəni, nədir olsa da onlar əgər mənfəətlərinə tərəf olmasa veto edəcəklər. Yəni, mütməyən onun orada, buna əmin olun ki, orada Ermənistan bir şeyi kaybetsə, Ermənistan bir şeyi itirsə, onlar veto edəcəklər orada. Bu məsələ bir çox bir aydın da çox bir gerçək məsələdir və biraz öncə də söylədim, ondan bundan bəkləmdiyimiz, ondan bundan gözətdiyimizə gözətdəmiyək. Yolumuz çox yol, gözümüz çox yol bəklər. Biz geri özümüzə düşünək və evet, biz Birləşmiş Millətlərdən də qətnamə aldıq, amma hep onların qətnaməsini gözətdirsək 25 ildən sonra, 25 ildə dözmüşük, 25 ildə hala dözəcəyik və bizdən sonra nəsillərimiz də dözəcəyik. Ondan sonra bir 40-50 geçəndən sonra tarihə geçəcək və tarihə geçəndən sonra da heç, yəni bay-bay demək lazımdır. Hətta yavaş-yavaş tarihə geçir. Yəni, mən kəndi düşüncəmdir, yəni öz düşüncəm ki, Qarabağ konusu yavaş-yavaş tarihə geçir. Yəni, bir az da gec qalsaq, bir az da gec əməl eləsək, yavaş-yavaş tarihə olacaq. Yəni, tarihə 50 il mindən qabaq, 40 il mindən qabaq müstəqil dövlətlər başqa ölkəyə vabəsdə idilər, bağlı idilər. Və şu anda deyənməz ki, o, yəni, bağlı ölkə, indi sən Rusiya. İddia eləyəməz ki, Sovyet dönəmində Azərbaycanlılar ya başqa ölkələr bənim idi. Bir dönəm oldu, onlar müstəqil oldular və hamısı indi şu anda müstəqil hökumətdilər. Yəni, iddia eləyəməz ki, 25 ilin içində. Yəni, Dağlıq Qarabağda yavaş-yavaş tarihə getməmişdən öncə biz həllimizi, zehnimizi, kafamızı, nirumuzu, ordumuzu, hər şeyi toparlayaq, bu məsələyə həll edək. Çünki yavaş-yavaş tarihə getəndən sonra onların da dəstəkləri var dünyada. Yəni, bizim dəstəyimiz yoxdur. Dünyada bizim qarşımızda, dünya bizim qarşımızdadır. Dünya Türk düşmənidir, bunu unutmayaq ki, onların düşməni deyil, onların dostudur. Onların Rusiyadır, Fransadır, ya başqa ölkələr onların tərəfindədir. Veto etməyəcəklər onların nəflərini. Bən yəni, buradan kəndi düşüncəmi deyirəm, öz düşüncəmdir. Qarabağ tarihə geçməmişdən geri həll eləyək. Yavaş-yavaş geçsə bir 5 il, 10 ildə geçsək, tarihə geçəcək, ondan sonra məcbur Qarabağımızı unutaq və çoxlu türk ölkələri və türk yerlərimiz kimi unutmamız lazım. Bu mənim düşüncəmidir və sağ olun dəyərli bilgiləriniz üçün. Amma mən jeopolitik konusunda bir soru soracağım sizdən. Yəni siyasi coğrafiya. Bugün Qarabağa baxanda ya Qafqaza baxanda Qafqaz çox önəmli bir jeopolitik yəni coğrafiyayı yerdə qərar tapıb və coğrafiyayı yerdədir. Və bu jeopolitik baxımından
Qarabağ konusunda nə amillər və kimlər rol oynayır və bu Qarabağın kimlərə nəfi var və kimlərə zərəri var? Bu konuda da lütfən bizə açıqlayın. Tamam, onu deməkdən öncə bir məsələni vurgulamaq istəyirəm, bir məsələyə qayıtmaq istəyirəm. Mən ümumiyyətlə bu qədər pesimist yaraşmağın tərəfdarı deyiləm bir o qədər desək, yəni İnanmıram ki, Dağlıq Qarabağ məsələsi yaxın gələcəkdə tarixə keçə bilər ümumiyyətlə. Birinci, ondan ötürü ki, Dağlıq Qarabağ münaqişəsi heç də Ermənistan dövlətinə gözlədiyi faydaları verməmişdir və gözlədiyi rahatlıqla başa gəlməmişdir. Bəli, bugün bu münaqişənin nəticəsidir ki, Ermənistan hələ də tam, belə deyək, müstəqil dövlət deyil və Rusiyanın, belə deyək, boyunduruğun altından çıxa bilməmişdir, hətta biraz sonra qeyd edəcəm ki, Rus hərbi bazaları da Ermənistanın tərkibindədir və çox maraqlı bir faktı demək istəyirəm. Bu, Ermənistan dövlətinin nə dərəcədə müstəqil siyasət yerinə yetirə bildiyinin göstəricisidir ki, əslində bu heç də elə deyil. Bu danışıqlar prosesi deyirik ki, nəyə görə bu danışıqlar prosesi, danışıqlar nəticəsiz qalmışdır. Təxminən 1998-99-cu illərdə biz Dağlıq Qarabağ konfliktinin həllinə ən yaxın olduğumuz dönəm idi və hətta gözlənilirdi ki, İstanbul sammitində Dağlıq Qarabağ münaqişəsinin həll olunması istiqamətində mühüm sənədlər imzalanacaq o vaxtki ölkə rəhbərləri tərəfindən, Ermənistanın rəhbərliyi və Azərbaycan rəhbərliyi tərəfindən. Lakin maraqlı bir hadisə baş verir. Deməli, təxminən bir ay əvvəl, 99-un noyabrında İstanbul sammiti keçirməli idi ATƏT-in. Ondan bir ay əvvəl, bir aydan daha az bir zaman əvvəl əslində, oktyabr ayının 27-si 1999-cu ildə deməli, Ermənistan parlamentinə 5 nəfərin ibarət terror qruplaşması hücum eləyir. Bu parlamentin deməli, başnazir Valgen Sarkisyan öldürülür və parlamentin danışmanı, spikeri Karen Demirçiyan qətlə yetirilir. Və bundan sonra bu artıq həmin o danışıqlar prosesinin yekun mərhələsi idi ki, orada çox mühüm sənədlər imzalanacaqdı və qəti addımlar atılmağı gözlənilirdi İstanbul sammitində. Bu həmin danışıqlar prosesini xeyli geriyə salır və danışıqlar prosesinə böyük zərbə vurur və təbii ki, bu məsələ araşdırıla bilməyib, nə erməni tərəfindən, erməni xüsusi xidmət orqanları tərəfindən araşdırılmayıb, örtbastır eləyib, bağlanılıb bu məsələ və belə deyək, konspirasi nəzəriyyələr var bunun haqqında sadəcə və onlardan biri də onu deyib ki, məhz bu terror hücumunu erməni parlamentinə təşkil edən Rusiya xüsusi xidmət orqanları qüvvələri olub ki, Ermənistana öz yerini göstərib ki, bəli, mənim icazəm olmadan sizin müstəqil adım atmaq hüququnuz yoxdur və mən hazırda bu status quo-nun qorunub saxlanmasının tərəfdarıyam və nəyə görə tərəfdarıdır o məsələyə gəlib çıxanda biz ümumiyyətlə geopolitik məsələdən danışdınız, geosiyasi məsələdən danışdınız. Mən belə hesab edirəm ki, bu münaqişənin bugünə kimi həllini tapmamasının başlıca səbəbi odur ki, münaqişəni həll edən tərəflər, münaqişənin həlli ilə maraqlı olduğunu göstərən tərəflər, bunların Qafqaz bölgəsində, Cənubi Qafqazda hərəsinin özünün müxtəlif geosiyasi maraqları vardır və bu maraqlar bir çox hallarda Dağlıq Qarabağ münaqişəsinin həll olmasının faydasına deyil, siz dediyiniz kimi bu münaqişənin qorunub saxlanmasının faydasındadır və hətta daha irəli gedib daha konstruktiv mövqe tutmaq istəyərəm ki, bəli, bu konflikt nə Ermənistan dövlətinə fayda vermişdir, nə Azərbaycan dövləti faydalanmışdır və ümumilikdə bu böyük qüvvələrin deyək, dırnaq arasında Cənubi Qafqazda öz təsir mexanizmlərini qorunub saxlaya bilmələri üçün böyük bir vasitədir. İndi bu dövlətlərə gərək ki, Cənubi Qafqazda hansı dövlətlər maraqlıdır geosiyasi aspektdən və bu dövlətləri qruplaşdıraq. Məsəl üçün, iki qrupa bölərdim, daha belə deyək, kobud desək, daha konkret desək. Birinci qrup odur ki, bu qrup, deməli, Dağlıq Qarabağ münaqişəsinin, konfliktin həllində maraqlı deyil, absolutli və ikinci qrup hansı qüvvələr ki, nisbətən Dağlıq Qarabağ münaqişəsinin həllində maraqlıdırlar və çox maraqlı bir səhnə ilə rastlaşacaq. Məsəl üçün, Minsk qrupunun həmsədirlərindən biri Rusiya və ən böyük təsir mexanizmi olan bu münaqişənin həllində Rusiya heç bir halda Dağlıq Qarabağ münaqişəsinin həllində maraqlı olan tərəf kimi iştirak eləmir və onun geosiyasi maraqları bu konfliktin qorunub saxlanmasına xidmət edir. Digəri,
Siz qeyd elədiyiniz kimi İran, İran da Dağlıq Qarabağ münaqişəsinin həllində maraqlı olmayan qüvvədir. Onun da özünün geosiyasi maraqları var ki, ona görə maraqlı deyil. Və Amerika Birləşmiş Ştatları, o da belə deyək, daha çox qüvvələr balansı qorunub saxlanmasının tərəfdarıdır və bir o qədər Cənubi Qafqazda hal-hazırda maraqlar yoxdur və ümumiyyətlə bu konflikt məsələsində Rusiya ilə qarşı-qarşıya gəlmək istəmir. Maraqlı olan tərəflər təbii ki, Türkiyə Cumhuriyyətidir. Avropa Birliyi haqqında demək olar ki, iqtisadi maraqları vardır və Gürcüstanı göstərmək olar ki, onun da konfliktin həllində maraqları vardır. Niyəsinə gəldikdə, məsəl üçün, Rusiyanın geosiyasi maraqlarını təhlil elədikdə, Rusiya Dağlıq Qarabağ münaqişəsindən istifadə edir və ümumiyyətlə Dağlıq Qarabağ münaqişəsində təsiri çox böyükdür Rusiyanın və Ermənistanın təhlükəsizlik qarantoru kimi, təhlükəsizliyini təmin edən başlayacaq qüvvə kimi bu konfliktdə birbaşa iştirakçısı olmuşdur və Ermənistanla çox yaxın münasibətləri Rusiyanın onun təhlükəsizliyinin təminatçısı kimi olan münasibətləri Rusiyanın arxası, Ermənistanın arxasında Rusiya olmasaydı bu mərkə bu qədər uzanmazdı. Və bundan necə istifadə edir Rusiya? Ermənistanın təhlükəsizliyinin təminatçısı olaraq hal-hazırda və hələ də Ermənistanda Rus hərbi birləşmələri var, Rus hərbi bazaları var. Bu Rus hərbi bazaları Cənubi Qafqazda olan Rusiyanın ən son hərbi bazası hesab olunur və bu bir ölkə üçün, keçmiş imperiya üçün çox mühüm bir belə deyək, dayaq nöqtəsidir ki, bu dayaq nöqtəsini itirmək Rusiya heç vaxt göz ala bilməz və əgər bu konflikt həll olunarsa və belə deyək, Qafqazda ölkə arası münasibətlər nizamlanarsa, Cənubi Qafqazın ümumiyyətlə Rusiyanın təsir dairəsindən çıxmaq ehtimalı böyükdür. Digər tərəfdən Rusiya var, Türkiyə var, özür istəyirəm, Türkiyə ilə iqtisadi münasibətlər düzələ bilər və həm Ermənistanın, həm Azərbaycanın digər tərəfdən Gürcüstanın, Cənubi Qafqazın ümumiyyətlə Rusiyanın təsirindən çıxmaq ehtimalı vardır ki, bu Rusiyanın ən başlıca, ən qorxulu rüyasıdır və buna görə də bu hazırki status quo-nun, hazırki münaqişənin qorunub saxlanılmasının tərəfdarıdır Rusiya, bir nömrəli tərəfdarlıdır. Digər tərəfdən ABŞ-a gələndə Amerika Birləşmiş Ştatları, məsəl üçün, Friedman gələcək 10 il kitabını yazır, belə bir kitab yazır və bu kitabda ABŞ-ın Qafqazlarda olan maraqları hissəsini təhlil edərkən o qeyd edir ki, ABŞ-ın İran dövləti ilə olan maraqları İran məsələsində Rusiyanın razılığını almaq üçün Amerika Birləşmiş Ştatları hazırdır ki, Cənubi Qafqazda olan maraqlarını, enerji maraqlarını və s. ikinci plana atsın və Rusiyanın hərəkətlərinə göz yumsun. Qarşı-qarşıya gəlmək istəmədiyinə görə Amerika Birləşmiş Ştatları da hazır ki, status quo-nu qoruyub saxlamaqda maraqlıdır. Digər tərəf İran, siz də qeyd edirdiniz ki, İranda yaşayan azərbaycanlılar məsələsi İranın ən böyük təhlükəsizlik məsələsidir. Təxminən 30 milyona yaxın azərbaycanlı İranda yaşayır və onlar quzeydə, belə deyək, öz qohumlarının, öz qonşularının Azərbaycan Cümhuriyyətinin mövcud olmasını görürlər və bu onların milli oyanışına səbəb ola bilər və vaxtaşırı, belə deyək, Güney azərbaycanlılar, İranda yaşayan azərbaycanlılar müstəqillik tələb edə bilərlər. Və hətta daha irəli getsək, Azərbaycan Respublikası bu müstəqillik tələblərini dəstəkləyərsə, dəstəkləyə bilər və İran üçün əhalinin, siz demiş, yarısına yaxın, yarısından bir qədər az azərbaycanlılar, ümumiyyətlə İran üçün çox onların müstəqillik iddiaları, öz müqədəslərini təyin etmə iddiaları İran üçün çox mənfi nəticələrə gələ bilər və buna görə də bir nömrəli İran həm Ermənistan tərəfdarıdır və hətta yəni, konfliktin qorunub saxlanmasına maraqlıdır. Çünki Azərbaycan Respublikasının diqqəti nə qədər Dağlıq Qarabağ mövqeyində məsələsində olacaq və bu konflikt nəticəsində nə qədər Azərbaycan dövləti zəif düşəcəkdir, bu bir o qədər də İran dövləti qazancı çıxacaq bu məsələdən və özünün təhlükəsizliyinə olan başlıca təhdidi soğuşdurmuş olacaqdır ki, yəni ehtiyat edir ki, Azərbaycan dövləti güneydə olan azərbaycanlıların oyanış hərəkatına dəstək ola bilər və nəticəsi İran üçün çox ağır ola bilər və ona görə də onun geosiyasi maraqlarının, konfliktin qorunub saxlanmasında geosiyasi maraqlarını anlamaq olur. Qayıtsaq, maraqlı olan tərəfləri hansı ki, konfliktin həll edilməsinin tərəfdarıdır. Bunlar əsasən, məsəl üçün, Türkiyəni göstərmək olar ki, Türkiyə artıq Cənubi Qafqazda özünün iqtisadi və belə deyək, siyasi təsirini konstruktiv iqtisadi
iqtisadi təsirini və siyasi təsirini qoruyub saxlaya bilmişdir, öz mövqeyi vardır, daim möhkəmlənir. Bu, Cənubi Qafqazla enerji dəhlizlərində, enerji proyektlərində Türkiyənin yaxından iştirak eləməsidir və eyni zamanda daha artıq iqtisadi gəlir və qarşılıqlı inkişaf, win-win hər iki tərəfin qazanc əldə edəyər, hər tərəflərin qazanc əldə edəyər, uduşlu çıxması prizmasını yanaşır Cənubi Qafqaza və Türkiyənin başlıca maraqlarındadır ki, bu bölgədə konflikt olmasın və rahat ticari siyasi ilişkilər yerinə yetirilsin və bu baxımdan Türkiyə bu konfliktin həll olunmasında ən maraqlı tərəflərdən biridir. Avropa Birliyi enerji daşınmasının təhlükəsini təyin eləmək iddiasındadır və enerji proyektlərində iştirak edir, hətta Gürcüstanda və bunun üçün Avropa Birliyinin maraqlarına daxildir ki, konflikt həll olunsun. Gürcüstana gəldikcə, Gürcüstan kiçik dövlətdir bildiyimiz kimi və o da Rusiyanın belə bir Qafqazlara qarşı olan siyasətindən əziyyət çəkmişdir. Bildiyimiz kimi Gürcüstan avqust ayı 2008-ci ildə öz ərazilərini azad eləmək istəyir və bunun nəticəsində 5 günlük Rusiya ilə müharibə yaranır aralarında və de facto öz ərazilərini itirir. Gürcüstan bu konfliktin həll olunmasında ümid edir ki, bəli, Azərbaycan və Ermənistan Rusiyanın təsirindən çıxa bilərsə, Gürcüstanın da öz torpaqlarını qaytara bilmək imkanı yaranacaqdır. Belə ümumi şəkildə hansı dövlətlər maraqlıdırlar konfliktin təsirində konfliktin qalmasına, hansılar konfliktin həll olunmasına maraqlıdırlar və daha çox nəyə görə hələ də bu konflikt həll olunmur? Çünki Minsk qrupunun həm sədrləri görə baxanda özləri bəzi hallarda konfliktin həll olunmasında maraqlı deyirlər. Hansı tərəflərdir ki, bu iki tərəfi qarşı-qarşıya gətirməlidir və bu iki tərəf danışıqlarda iştirakçı vasitəçi rolunu onlar özləri heç konfliktin həllində maraqlı deyirlər. Bəli, ona görə də beynəlxalq birliyin təzyiqləri hələ də yerinə yetirilməyib və bu konflikt hələ də danışıqlar prosesindən kənara çıxmayıb. Çünki atılan hər bir addım, daha sonra o haqda danışa bilərik ki, sadəcə vaxt qazanmaq və mövcud status quo-nu qoruyub saxlamaq istiqamətindədir. Evet, güzel konuları işarə elədiniz və tarixdən konuştuk, siyasətdən konuştuk, Birləşmiş Milletlərin bu məsələyə nə cür həll etməyə konuştuk və jeopolitik məsələsində hangi ölkələr və hangi millətlər orada rol oynayırlar və hangilərin nəfi var, hangilərin zərəri var, onları da güzəlcə konuştuk. Amma bən sizin kendi düşüncənizi, yəni öz düşüncənizi bunu alım ki, əgər bugün Qarabağ məsələsini həll edək, yəni gerçək, yəni gözümüzü gerçəklərə açaq, o vaqiyyətlərə və gerçəklərlə baxan zamanı nə durumda və nə halda bugün Dağlıq Qarabağ məsələsi həll ola bilər? Çox vacib sual olduğunu hesab edirəm və çox düzgün vurgulamışsınız bu sualı. Bunu belə cavablandırmaq istəyirdim ki, Dağlıq Qarabağ münaqişəsinin həll olunması üçün hazırda vaxt qazanmaq strategiyası kimi istifadə olunan yanaşmalardan fərqli bir yanaşma sərgiləməliyik və biz fikir verməliyik ilk növbədə ki, Dağlıq Qarabağ münaqişəsinin həll olunmasının qarşısında dayanan ən böyük problem nədir və hansı məsələdir ki, bu hər iki tərəf bu məsələdə razılığa gələ bilmir. Hazırda olunan tədbirlər, xalq diplomatiyası haqqında daha çox danışılır, regionun ümumiyyətlə demokratikləşməsi haqqında danışılır. Təbii ki, bunlar da vacib məsələdir, amma ilk növbədə həll olunmalı olan məsələ hesab edirəm ki, bu məsələ Dağlıq Qarabağın hüquqi statusunun müəyyən olunması məsələsidir ki, erməni tərəfi onu qeyd edir ki, Dağlıq Qarabağın Azərbaycanın tərkibində heç bir gələcək yoxdur. Azərbaycan tərəfi deyilir ki, bu konflikt Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Hətta Azərbaycan dövləti daha konstruktiv bir addım atır və qeyd edir ki, Azərbaycan Respublikası hazırdır ki, Dağlıq Qarabağa Azərbaycanın ərazi bütövlüyü çərçivəsində ən yüksək müqtariyyəti təmin eləsin və onların təhlükəsini təmin eləsin. Amma mən belə hesab edirəm ki, birinci növbədə tərəflər gəlməlidir razılığa və danışıqlar prosesi yalnız və yalnız Dağlıq Qarabağın hüquqi statusunun müəyyən olunması ətrafında olmalıdır ki, hər iki tərəf bu məsələ ilə bağlı razılığa gəlsin. Bu razılıq olmadığı müddətdə nə xalq diplomatiyası işə yarayacaq, nə millətlərin dostluğu məsələsi işə yarayacaq. Çünki hər iki idarə etmə sistemi, hər iki dövlət rəhbərliyi və hadisələrin nəticəsiz axını bu
qarşılıqlı nifrətin çoxalmasına gətirib çıxardır və xalq diplomatiyası heç də dostluğu aşılamayacaq, ermənilər Azərbaycanla dost olmağa razı olmayacaq, ilk növbədə Dağlıq Qarabağın hüquqi statusunu müəyyən eləməlidir tərəflər və hüquqi status müəyyən olunduqdan sonra biz regionun birgə inkişafından ümumi Qafqaz ideyası, belə bir ideya var, onun haqda danışa bilərik və ya qarşılıqlı iqtisadi inkişafdan danışa bilərik, regionun demokratikləşməsindən danışa bilərik və xalq diplomatiyasından yenidən xalqların dostluğunu tədbiq eləmək haqqında danışa bilərik. Lakin yenə də deyirəm, deməli, Dağlıq Qarabağın hüquqi statusu müəyyən olunmadığı müddətdə bu məsələlər ikinci plandadır və bu hüquqi status haqqında razılıq gəlməsə, bu həlli haqqında heç bir şey gözləmək olmaz və bu konflikt həll olunmaq istiqamətində getmir. Və onun üçün də mənim şəxsi mövqeyim ondan ibarətdir ki, ilk növbədə tərəflər maksimum gücü, maksimum danışıqlar prosesində diqqəti yönətməlidirlər. Dağlıq Qarabağın hüquqi statusunu necə müəyyən eləmək olar? Ondan sonra artıq mərhələli həll variantıdır, ATƏT-in təklif etdiyi paket həll variantıdır və digər həll variantları haqqında düşünmək olar. İlk növbədə hüquqi status müəyyən olunsun, ondan sonra məsələ haqqında danışmaq olar. Həllini bu konfliktin sülh yolu ilə yalnız bu formada görürəm. Yəni, bundan digər bir forma sadəcə 20 ildən artıqdır ki, bu konfliktin həll olunmamasının səbəblərini izah edir. Çünki 20 ildir danışıqlar prosesində digər məsələlər, ikinci dərəcəli məsələlər müzakirə olunur və tərəflər hansılar ki, maraqlı deyirlər konfliktin həllində bu istiqamətlə, bu yanaşmayla vaxt edirlər və mövcud status quo-nu qoruyub saxlamaqla məşğuldurlar. Bu qədər. Evet, çox sağ olun. Gözəl bir baxış açısı açdınız bu mövzuya. Amma ümidi var, inşallah savaş olmasın. Yəni, gerçəkdən bu dünyada o qədər yetərli savaş var da, çaşda Qarabağ konusunda tekrar savaşmasın və insanlar iki tərəf bir sülh konusuyla və barışla bu məsələyə və münaqişəni həll etsinlər. Ümidim vardı. Çünki sadəcə biz ümidimiz ola bilər. Biz siyasətçi deyilik və dövlət başındası dövlət mərdilər də deyilik. Ümidim var ki, inşallah Qafqazımızda bir gözəl bir barış olsun. Hər kəsə olur olsun. Nə qədər Erməniyi sevməsək da. Amma biz tarixdə ispat etdik. Bir başqa insanların əzabına, onların zor yaşamağına razı deyilik və hər zamanda hökumətlər elədik, imperatorlar elədik, başqa millətlərin dilinə, dininə və özgürlüyünə saygımız oldu və hər zaman azad və sərbəst bıraxdıq onlara. Və ümidim var ki, bundan sonra Dağlıq Qarabağı dahi savaş olaraq olmasın, barış olaraq həll olsun. Amma mən son soruyu buradan sonra bu şəkildə soracaq, amma çox da zamanımız qalmadı. Bugün baxasınız dünyanın siyasətində, dünyanın siyasətində Suriyə problemi tam öndədir, yəni gözlərin önündədir. Və bu Suriyə məsələsində də milyonlar, yəni 15-16 milyon insan avar oldu, 1 milyondan fazla insan həyatını kaybetdi və yəni Suriyə dağıldı. Suriyə adında bir şey şu anda nə dövlət var, nə də millət var. Orada da Suriyə adında bir şey yoxdur. Orada bəzi insanlar var, rol oynayırlar, bazı insanlar Dağlıq Qarabağ kimi mənfəətlərin qovurlar İran, Rusiya və Türkiyə, hətta başqa Avropa və Amerika kimi ölkələr. Hər kəs orada bir şey istəyir qopatsın. Hətta yenidə Alman istihbaratı Əsədlə işbirliyi yapmağa başlamışlar dündən və bu planlar var. Çünki orada bir şeylər, hər kəs istəyir orada bir şey qopatsın. Bu məsələdə maalesef Türkiye ile Rusya birbirinin karşı karşıya durdular, birbirinin karşısında durdular. Ve o Rusya'nın uçağı da Türkiye'nin sınırından girdi ve o şekilde de patlatıldı ve onun pilotu da öldü. Her şəraitdə, her durumda onun olsun. Bu bir siyaset meselesidir. Ama ben bunu bu şekilde soracağım. Dağlıq Qarabağa baxan zamanı Türkiyə və Rusiya aynı yenə bir-birin qarşısında dururlar və şu anda Suriyədə də yenə Rusiya və Türkiyə bir-birin qarşısında dururlar. Bu münasibətlər və bu bir-birin qarşısında durmaq bizim Dağlıq Qarabağın məsələsinin və münaqişəsinin həllində nə təsir olacaq? Çox maraqlı sualdır və çox gündəmdə olan sual olduğunu düşünürəm və diqqətinizdə olan məsələ olmalıdır bu, hesab edirəm. Və belə cavablandırıram ki, ümumiyyətlə
Suriyada Türkiyənin, Rusiyanın təbii ki fundamental maraqları qarşı-qarşıyadır və əks mövqelərdə dayanıblar və onların həmin bu son dövrdə gərginləşən münasibətləri Azərbaycana təsiri haqqı danışsaq, belə isə deyirəm ki, bu münasibətlərin gərginləşməsi Azərbaycana faydalı heç bir şey vəd eləmir və əksinə olaraq çox Azərbaycan üçün çox problemli bir məsələyə çevrilməkdədir. Çünki Azərbaycan Cənubi Qafqazda həm Suriya ilə, həm Rusiya ilə üzr istəyən, həm Türkiyə ilə münasibətləri yüksək səviyyədə olan, strateji tərəfdaş olan yeganə dövlətdir və Azərbaycana sərf edər ki, hər iki ölkə arasında olan, gərginləşməkdə olan münasibət yumuşalsın və heç bir halda iki tərəflərin heç biri haqqında seçim etməli olmasın. Çünki bu seçim gələcəkdə Azərbaycan üçün böyük problemlərə səbəb ola bilər və Azərbaycan bu gərginlikdən çıxmaq üçün hər iki dövlətə bunların münasibətlərində vasitəçi olmağı təklif etmişdir ki, sizin münasibətlərinizin nizama salınması üçün vasitəçi rolunu oynaya bilərik. Hər ikinizlə münasibətlərimiz yaxşı səviyyədədir və hər iki dövlətlə strateji tərəfdaşıq biz və vasitəçilik rolunu oynamağa hazırıq və bu münasibətlərin yumşalılması istiqamətində Azərbaycan müəyyən addımlar atmaqdadır hazırda. Lakin bu addımlar Rusiyanın maraqlarına zidd olacağı təqdirdə bildiyimiz kimi Cənubi Qafqazda hələ də ən böyük qüvvə Rusiyadır və ən böyük təsir mexanizmi olan Rusiyadır. Xüsusilə Dağlıq Qarabağ məsələsinin belə deyək, təyin edici rolunu Rusiya oynayır və Rusiyanın maraqları ilə hesablaşmaq lazımdır, belə deyək, nə qədər acı olsa da bu gerçəkdir və Azərbaycan Rusiyanın maraqlarına zidd olacağı addımları atmaq Azərbaycan üçün ağır nəticələrlə nəticələnə bilər və bunun haqqında narahatçılıq keçirilir ümumiyyətlə. Lakin, bayaq qeyd elədiyimiz kimi, münasibətləri tənzimləmək istiqamətində Azərbaycan dövlətinin müəyyən addımlar atmaqdadır. Bu addımlara nə daxildir? Məsəl üçün, bu konfliktdən sonra, bu münaqişədən sonra Rusiya-Türkiyə gərginləşməsi nəticəsində Türkiyənin Qazaxıstan, Qırğızıstan və Tacikistana yük daşıyan, belə deyək, iqtisadi ilişkilər quran yük daşıyan maşınları və həmin o ticarət yolu Rusiya-Gürcüstan sərhədində bağlanmışdır və Azərbaycan belə bir Türkiyəyə öz dostluğunu göstərərək belə bir mövqə sərgiləmişdir ki, bəli, Azərbaycan ərazisindən həmin nəqliyyat vasitələri transit yol kimi istifadə edə bilərlər və sonra Xəzər dənizi vasitəsilə Mərkəzi Asiyaya yenə iqtisadi əlaqələrini qura bilər və bu imkanı tanımlaşdır və hal-hazırda həmin ticarət yolu Azərbaycan üzərindən keçməkdədir. Digər tərəfdən dövlətlərarası görüşlərdə də Azərbaycan tərəfi bildirmişdir ki, Rusiya ümumiyyətlə Türkiyənin 70% qazının təminatçısıdır və əsas qaz təminatçısıdır. Azərbaycan tərəfi bildirilmişdir ki, belə bir problem yaranarsa Rusiya və Türkiyə arasında və Türkiyənin qaz təminatı ilə bağlı məsələ yaranarsa, Azərbaycan tərəfi Türkiyənin qaz təminatını razılıqlı və aşağı qiymətlə Türkiyənin qaz təminatını təchiz eləməyə hazırdır. Və üçüncü məsələ, baş nazir Əhməd Davutoğlu Azərbaycana səfər olur 3 dekabr 2015-ci ildə və bu səfərdə müxtəlif məsələlər danışılır və Qarabağ probleminə də xüsusi diqqət yetirilir. Lakin müəyyən dairələrdə Rusiyanın bundan acıqlanaraq Qarabağ probleminə münasibətdə daha fərqli mövqeyi, yəni hazırkindən daha ağır mövqə sərgiləyə bilər və Azərbaycanın mənfinə hər hansı bir rol oynaya biləcəyindən ehtiyatlanmağa başladılar. Lakin mən şəxsən düşünmürəm ki, bu münasibətlər bundan daha da ağırlaşacaq və çox ümid edirəm ki, və belə hesab edirəm ki, bundan sonra bu münasibətlərin yumuşalma prosesi baş verəcək. Çünki hər iki oyunçu Cənubi Qafqazda çox açar təzyiqlərə malikdirlər və heç bir halda Azərbaycanın bu iki tərəf arasında seçim eləmək qarşısında qalmamasını çox arzu edirəm və çox istəyirəm və belə də gözləyirəm ki, bu münasibətlər yumuşalmağa doğru getməlidir bundan sonra. Evet, Cavit Bey, çox təşəkkür edirəm zamanınız üçün və dəyərli bilgilər aldıq sizdən və sağ olun, var olun və inşallah bu proqram devam edəcək Qarabağ konusunda yeni bir baxışlarla və yeni bir konularla, çünki bu mövzunu unuta bilmərik və
Ya bu canımızdır, yani insan canının namusunu unuta bilməz heç zaman və ölümümüzə qədər inşallah həll olacaq çox yaxında, amma vətənin nə olur olsun vətən heç zaman unutulmaz və hətta ölənə qədər vətən və namus hər zaman insan kafasında və zehnində və fikrində qalacaq. Və Qarabağ da bizim hər şeyimizdir. Bugün Qarabağ bizim kimliyimiz, Qarabağ bizim namusumuzdur. Və heç zamanda unutulmayacaq bu Qarabağ. Və ümidimiz var ki, bir gün yenə Qarabağımızı ana yurdumuza, vətənimizə, Azərbaycanımıza qovuşduraq və bütün Azərbaycanımız inşallah bir gün olsun, güney, kuzey, batı, fark etməz, nərdə, Qürcistandası yaşayan Azərbaycanlılarımız hepsi inşallah bir olsun və inşallah böyük Azərbaycanımızı bir gün yarataq. Mən sizdən çox təşəkkür edirəm zamanınız üçün, zaman qoydunuz və sağ olun, var olun. Son sözünüz olsa, sevə-sevə dinləriz. Siz sağ olun, çox təşəkkür edirəm dəvət elədiyinizə görə. İnşallah bu istiqamətdə verilişlərinizin davam edilməsini çox faydalı hesab edirəm və həm izləyicilərimizə, həm də sizə təşəkkürümü bildirirəm ki, məni bu verilişə dəvət elədiniz və belə bir şərait yaratdınız ki, fikirlərimi sizin tamaşaçılarla, sizin dinləyicilərlə paylaşa bilim. Bir daha təşəkkür edirəm sizə. Mən də sizdən çox təşəkkür edirəm. İnşallah gözəl bir pazar gününüz olsun və kəndinizə çox iyi baxın və inşallah çox yaxında yenə təkrar sizlərlə burada konuşacağız. Allah'a emanət olun inşallah. Var olun. Çox sevəcəyik. Bay bay.